Birləşmiş Millətlər Təşkilatının xəbərlər mərkəzi bildirir ki, bu barədə baş katib qismində ilk dəfə Fiji'ye gələn Antonio Guterres bəyan edib. BMT-nin baş katibi Fiji'nin paytaxtı Suva'da mətbuat konferansındakı çıxışı zamanı deyib, Sakit Okeandakı ada dövlətləri iqlim dəyişmələrində daha az təqsirkardılar. Lakin onlar mənfi fəsadlardan hamıdan çox əziyyət çəkirlər. Onlar həm öz əhalinin müdafiəsi üçün əllərindən gələni edir, həm də istixana qazlarının atmosferə atılmasını azaldaraq istiləşmə ilə mübarizəyə qlobal töhfə verirlər. Bununla da dünyanın sənaye baxımından inkişaf edən ölkələrinə örnək olurlar. BMT rəhbəri forumda iştirak edən Sakit Okean adalarının liderlərinə müraciətlərində göstərib ki, region ölkələrinin qarşılaşdıqları iki fundamental problem var. İqlim dəyişmələrinin nəticələri, həmçinin okeanın çirklənməsi və okean suyunun qalxması. Sakit Okean regionu iqlim dəyişmələrinin nəticələrini hamdan əvvəl hiss edir. Bu o deməkdir ki, siz buna qarşı mübarizədə bizim müttəfiqimizsiniz, deyə BMT rəhbəri forum iştirakçılarına müraciət edib. Son 4 ilin müşahidələr tarixində ən isti illər olduğunu qeyd edən Antonio Guterres, Qrenlandiya və Antarktida buzlaqlarının əriməsini, həmçinin 2100-cü ilədək okeanların səviyyəsinin tam 1 metr qalxacağı barədə ekspertlərin proqnozlarını xatırladıb. Baş katib bu problemin ilk növbədə Sakit Okean dövlətlərinə təsir edəcəyini, bəzi adaların sadəcə yox olacağını vurğulayıb. Antonio Guterres dəniz ehtiyatlarının tükədilməsinin digər səbəblərini, o cümlədən bu ehtiyatların çox güclü istismarını və həddən artıq balıq ovunu göstərib. O, oksigendən məhrum olan sualtı səhraları, zəhərli tullantıların və zibil yığınlarının töküldüyü dənizləri, həmçinin flora və faunanın nəsli kəsilməkdə olan bir çox növlərini xatırladıb. BMT başçısı iqlim dəyişmələri və okeanın sağlamlığı ilə bağlı problemlərin həlli üçün Paris sazişinin müddialarına riayət etməyə və 2030-cu ilədək olan dövrdə dayanıqlı inkişaf sahəsində hədəflərə nail olmağa çağırıb.